Bəli, sərgidə məhz bax bu, deməli, belə deyək də, sərgiyə çıxarılmış məhsul da diqqətimizi çəkdi. Hər vaxtınız xeyir, sizi tanıyaq. Əli Nəcəfov, Azərbaycan Texnik Universiteti Maşınların Konstruksiya Edilməsi Kafedranın müdürü, professor. Əli müəllim, bax bu texnikanın adı nədir? Ümumiyyətlə, nə funksiyasını yerinə yetirir? Deməli, bu tırtırlı maşınlarda və zirehli texnikada baş reduktorun yerinə yeni bir reduktor qoyulmuşdur, ayın reduktoru. Bu reduktorun deməli, istifadəsi zamanı enerji məsrəfləri azalır, reduktorun etibarlılığı çoxalır. Bilirsiniz ki, zirehli texnika döyüşdə yanacaq doldurub irəli gedir və nə qədər daha çox uzun müddətli çalışsa, o qədər daha effektiv olar. Biz də bu yeni reduktorla yanacağın sərfiyyətini 10%-ə qədər azaldırıq. Və bunun, belə deyək, tam layihənin başa gəlməsi üçün nə qədər maliyyə lazımdır? Hesablanır mı? Maliyyə baxımından hələ hesabatlar aparılmayıb bu yeni ideyalardır. İndi buna biz patent almışıq bu yaxınlarda. İndi biraz sonra biz bunun deməli realizasiyasıyla məşğul olacaq. Gəlin belə deyək də, yəni bax bu hər hansısa bir zirehli texnikanın, yəni tankın deyək kiçik bir maketidir. Düzdürmü? Bunun yəni bax bu maket reallaşacağı təqdirdə digər zirehli texnikalarla fərqi nə qədər olacaq və hansı istiqamətlərdə fərq olacaq? Yəni fərq əsasən dediyim kimi enerji məsrəflərinin azaldılmasında. Yəni eyni tank, eyni güclü tank 10%-ə qədər az enerji sərf eləyəcək. Daha yəni 10%-ə çox 10%-dən artıq daha çox iş görə biləcəkdir. Belə deyək, deyək də cəmi 10% fərqi olacaq. Bəli, 10% döyüşdə çox böyük fərqdir əslində. Və digər sizin burada məhsullarınızı görürük. Deməli bu helikopterin baş reduktorudur. Helikopterin vintinin çıxışıdır. Bilirsiniz ki, helikopterdə arxada da vint var və yanlarda da çoxlu deməli elementləri var. Eyni zamanda bu universal bir reduktordur. Bunu həm gəminin vinti kimi istifadə eləmək olar, eyni zamanda katamaran kimi də istifadə eləmək olar. Bu çox billəli, çox axınlı ayın reduktorlardır. Yeni modeldir. Bəs bu texnika, cihaz mancanaq dəzgahının modelidir. Burada ən önəmli, deməli, iki ixtira var. İlk ixtira mancanaq dəzgahının özünün konstruksiyasını dəyişdirilmişdir. İkinci vacib ixtira da gördüyünüz bu ayın reduktorudur. Digər reduktorlardan fərqli olaraq ayın reduktorda ancaq 2 val olur. Yəni burada 5 pilləli reduktordur. Əslində orada 6 val olmalıdır. Biz bura 2 val qoymuşuq. 2 valın üzərindəşdir. Yəni 4 val ixtira salınıb. Fikirləşin ki, 4 valın istehsal xərcləri, vallar dayaqların üzərində olur, onların alış xərcləri. Eyni zamanda gördüyünüz kimi bu reduktorda çarxların ölçüləri eynidir, yəni istehsal zamanı xərclər azalır. Bu reduktorun faydalı şəmsalı klasik reduktorlardan 5-7% aşağıdır. Yəni 5-7% təkcə reduktorun istifadəsindən enerjiyə qənaət etmək olur. Bu konstruksiya ümumilikdə 30%-ə qədər enerjiyə qənaət edir. Metal tutumuna 30% qənaət edir, uzun ömürlüyü daha yüksəkdir, etibarlığı artıqdır. Və artıq bir neçə saatdır da burada siz açılış olub. Kimlər daha çox maraq göstərdi bax bu sizin yeni kəşflərinizə? Əsasən burada deməli cənab nazir özü iştirak elədi, çox böyük maraqla izlədi bizim bu yeni ixtiraları. Digər tərəfdən müxtəlif deməli ziyarətçilər gəlir, maraqlanırlar, oralara biz göstəririk. Onlar maraqlanırlar, bu işə baxırlar. Əsasən texniki sahə üzrə çalışan mütəxəssislər əlbəttə ki, bu daha çox deməli maraqlı gəlir. Təşəkkür edirəm. Buyurun, sağ olun.